Şirvan İcma Məlumat Mərkəzində miqrant qadınların problemləri mövzusuna həsr olunmuş meydan tədbiri keçirilib. Tədbirdə qeyri-hükumət təşkilatı nümayəndələri, müəllimlər, gənclər, kitabxanaçılar və qadınlar iştirak edib. Regional Əməkdaşlıq və İcma İnkişafı Mərkəzinin sədri Teyyub Mirqasımov da tədbirdə iştirak edib. Gedib hardası işləməyə, amma kişilər elə Sovet hökumətinin vaxtından gedib Rusiyada işləyirlər, oradan ailələrinə pul göndərirlər. Biraz dəyişikdir, amma gürcülər biraz elə bizdən daha gözü açıq və fərasətli olduğuna görə Sovet hökuməti dağılandı, bunlardan küllü miqdarda adam gedib Amerikada, Avropada işləyirlər. Miqrant qadınların həyatını əks etdirən Gürcüstan qadınları filminin nümayişindən sonra müzakirələr başlanıb. Mövzuya öz münasibətini bildirən Mehriban Alxaslı və Mirsəkinə Nəsirova bu filmin Amerikada yaşayan miqrant qadınlara həsr olunduğunu, buna görə də onların hüquqlarının az da olsa qorunduğundan danışıblar. Mehriban Novruzova Azərbaycanlı qadınlarının pul qazanmaq məqsədi ilə xarici ölkələrə üz tutarkən necə problemlə rastlaşdıqlarından bəhs edib. Film nümayişi və tədbir maraqla qarşılanıb.